Azərbaycan Aşıqlar Birliyinin sədri professor Məhərrəm Qasımlı səhnəyə dəvət olunur. Bu gün sizə təqdim olunan bu səs uzun illərdən soraq gətirir. Demək olmaz ki 20 il, 30 il, 50 il, yox 500 il öncədən düz Dədə Qorqudun yanından oradan gəlmiş bir səsdir, sədadır. Murad Niyazlı özünün bütün keyfiyyətlərinə görə klassik ustad aşığı idi. Səsi ilə də, havacat biliyi ilə də, ifa tərzi ilə də, dastançılıq məharəti ilə də, hətta xoreoqrafik, davranış hərəkətləri ilə də bütün hallarda çox klassik bir ustad idi. Və o anlamda mən zaman-zaman düşünürdüm ki, bu kişi xeyir duanı elə Dədə Qorquddan alıbdı. Qurbaninin şeirini oxudu Bənövşəni, yadıma gəldi, ustadın yanında Qurbani dastanını bir neçə dəfə mən qeydiyyata alırdım və hər dəfə dastanı o danışdıqca və sözləri oxuduqca elə bilirdim ki, qabağımdakı Qurbanidir. Qurbaninin özüdür qarşımdakı. O dərəcədə o, o buraza girirdi. O dərəcədə qurbaniləşməyi bacarırdı. Bir müddət sonra Abbas Tufarqanlı ilə bağlı söhbətlər eləyəndə gördüm ki, qabağımda Abbas Tufarqanlının özü dayanıb. Daha sonra gördüm, Xəstə Qasımın özü dayanıb. Və günün birində Dilqəmi, mən onunla söhbət elədim, soruşdum. Dilqəmlə bağlı o qədər gözəl şeylər dedi, o qədər gözəl hadisələr danışdı, ifalar elədi. Elə bildim ki, qarşımda doğrudan da Yahya bəy Dilqəmin özü dayanıb. Yahya bəy Dilqəmin bütün niskilliyini, nostalgiyasını, həsrətini o ifadə eləməyə bacarırdı. Bu mənada, bu bir aktyor olaraq, yəni aşıq aktyor olaraq özündə böyük bir teatrı cəmləşdirmiş sənətkar idi. Murad Niyazlı 70-dən yuxarı saz havasını çox dərindən ifa eləməyi bacarırdı, onların mahiyyətini çatdırmağı bacarırdı, böyük ustadlardan dərs almışdı, həm Göyçə məktəbindən, həm də bilirsiniz, Şəmkir, Aşıq Hüseyin Şəmkirli ocağı olaraq o çevrədəki bütün sənət sirrlərini öz repertuarına yığmışdı. Və zaman-zaman mən ondan soruşurdum ki, ay ustad, sən hara sənətkarısan, o deyirdi ki, mən Şəmkirin Göyçə sənətkarıyam. Bu mənada o həm Şəmkir elinin, həm də Göyçə mahalının bütün keyfiyyətlərini, müsbət sənətə yaraşan keyfiyyətlərini özündə gəzdirirdi, yaşadırdı. Böyük şair idi. Murad Niyazlı doğrudan da sözün həqiqi mənasında gözəl çalğısından, ifasından yanaşı həm də gözəl bir şair idi, misilsiz bir şair idi. Bunun son zamanlar Azərbaycan Aşıqlar Birliyi xətti ilə biz bu kitabını bu yubileyi münasibətindən təqdim eləmişik. Ağır Ellər Ozanıyam. Eyni diski də buradadır. Burada da 16 saz havası onun ifasında cəmləşibdir. Bu ifalar hamısı göstərdi ki, həqiqətən Murad Niyazlı bütün klassik keyfiyyətlərə malik olan bir aşıqdır. Bu kitabda oxuduğun zaman boya-boy görürsən ki, türkülük ruhu, Azərbaycan vətənçiliyi, Azərbaycan dövlətçiliyi buradakı şeirlərin içərisindədir. İndi aşıqlarımızı oxuduğu zaman da görəcəksiniz ki, onun bütün ruhunda mahiyyət olaraq Azərbaycan milli mənəvi varlığı var idi, türk milli keyfiyyətləri var idi. Və zaman-zaman da görürdün ki, meydana çıxanda o indi aşıqlar da göstərəcəklər. Bir Koroğlu aşığı kimi ortaya çıxırdı. Allah elə bir üz-göz cizgiləri yaratmışdı, vermişdi ki, onun üzündən, gözündən, hətta bığlarından da klassik Koroğlu aşıqlığı yağırdı. Dönə-dönə oxuduğu müxtəlif Koroğlu havalarını və s. dinlədikcə gözümün qabağına o bir Koroğlu aşığı kimi də gəlirdi. Amma bir neçə məqam var ki, o məqamlar Murad Niyazlısız keçməz. Bu Gilənar havasıdır. Gilənar havası Murad Niyazlının ifasında ortaya gəldi. Ondan qabaq da bu hava bir başqa tərzdə var idi, Qazaq səbzəsi adından. Amma zaman içərisində o elə bir havanı, elə bir şəkilə saldı, yaratdı ki, bu dönüb oldu Murad Gilənarı. O digər havalarda da çox özünə məxsus keyfiyyətlər ifa eləyirdi. Mən Sulduzu havasını, digər havaları
onun ifasında qeydə alanda gördüm ki, bu havalar necə Gilanar, Murad Gilanarı olan kimi sulduzu da Murad sulduzu olmuşdu. Göyçəgülünü eşitdiniz. O Göyçəgülü başqa Göyçəgüllərdən fərqlidir. Onu elə bilginən ki, Göyçə ruhunun dərinliyindən, ilk qatlarından götürüb gəlir. Bu mənada Murad Niyazlının səsində, sözündə və nəfəsində bütöv bir elat cəmləşmiş olurdu. Azərbaycan türklük ruhu cəmləşmiş olurdu və zaman içərisində biz görürük ki, onun ifası təkcə Azərbaycanda, Şəmkirdə, Tovuzda, Qazaxda, Göyçədə yox, Güney Azərbaycanda da çox əks-səda tapıbdır. Bugün bizim Təbriz Qaradağdan gəlmiş aşıqlarımız var. Onların da ifasında görəcəksiniz ki, Murad Niyazlının səsi, nəfəsi və poeziyası, şeiriyyatı nə qədər güney çevrəliyibdir. Təbrizdən, Qaradağdan, Urmiyadan, Zəncandan belə onun adı gəzib dolaşmaqdadır. Bugün bir ucu Borçalıdan Şirvana qədər, Gəncəbasardan Naxçıvana qədər, Təbriz, Qaradağa, Urmiya, Zəncana qədər hər yerdə Murad Niyazlının səsin nəfəsi var. Bu kitabda gördüyümüz kimi bizim qardaşımız Sahib Aliyev bir gözəl söz yazıbdır. Orada o deyir ki, mən yəqin özü də çıxışında deyəcək burada, Sibirdə, Altay çöllərində olduğum zaman Murad Niyazlının lentinə qulaq astım, elə bildim ki, bütövlükdə o dağlardan qalxır o səs. O torpaqdan, o çaylardan gəlir o səs. Yəni, Murad Niyazlının səsində, ruhunda, bütövlükdə türk ruhunun, türk elat nəfəsinin Sibir Altaylardan Balkanlara uzanan nəhəng etnozoğrafiyadaki mədəniyyəti cəm olmuşdur. Murad Niyazlı o qədər böyük sənətkardır ki, mən onunla bağlı saatlarla danışaram. Onun ifasından bir çox dastanlar yazıyalmışam. Əhya bəy Dilqəmin şeirlərini yazıyalıb kitab halında buraxdırmışam. Hamısını da ön sözündə onun qeydlərini, onun ruhunla bağlı özümün dualarımı ifadə eləmişəm. Amma bu kişi o qədər böyük, əzəmətli bir kişi idi ki, o doğrudan da sıradan gedəndən sonra mən düşündüyüm ki, türk dünyası özünün böyük Dədə Qorqudunu bir daha itirmiş oldu. Amma o zahirən itmiş oldu. Murad Niyazlı, onun səsi, nəfəsi bu kitablarda, bu lent yazılarında və sizlərin, bizlərin ruhunda yaşamaqdadır. Var olsun onun 85 yaşı, bundan sonra 185-lərə də, 585-lərə də getmək gücündədir. Çox təəssüf eləyirəm ki, Murad Niyazlının indiyə qədər bir dənə də yubileyi Bakıda keçirilməyib. Yəni, nə 70 yaşı, nə 80 yaşı, nə 75 yaşı, heç vaxt keçirilməyib. Biz uzun bir mücadilədən son olaraq onun 85 yaşına bu ərmağanı eləyir və onun ruhu qarşısında səcdə eləməkdən başqa bir ehtiyac duymuruq. Var olsun ustadımız, var olsun. Min-min rəyad içində buzlaşıb
uşaqlığı, gəncliyi tapan ola tez yadıma düşübdü. Həzin həzin şirin bir lay lay səsi baş qoyduğum diz yadıma düşübdü. Quzu otardığım, dağlar açdığım, dəyə alaçıqdan uzaqlaşdığım, dumanda, çiskində yolu çaşdığım dərə, təpə, düz yadıma düşübdü. Taytuşlarım çağırardı, qaşa çıx. Gədiklərdən çən çəkilib, başa çıx. Şehli otda əyaxyalım başa çıx, saldığımız iz yadıma düşübdü. Nənəm məni oyadardı hər sabah. Eyliyərdim umu, küsü, qaş qabaq. Atan yatır, səs salmayın ay uşaq, anam deyən söz yadıma düşübdü. Qoltuğumda yağlı fətir bir kətə. Bax, o yurtda gizlənəydim xəlvətə. Aşq murad, ayrılığa, həsrətə igidsənsə döz, yadıma düşübdü. Bir gün orta, bir axşam. Yara sarmağa, könül hörməyə bir səhər gəl. Bir gün orta, bir axşam. Deyər, oğlan, orada işimiz, gücümüz nə olacaq? Deyər, xanım, tələsinə deyəcəm. Söhbət açar sazınan.
Şeyda bülbül kimi xoş avazla, geyin sallan bizə qarşını ağzına bir səhər gəl. Bir gün orta, bir axşam. Deyir ta yol xərci verməkdən elə yaxşı budur, gəlsən eş yanından ağır getməyəm. Deyir xanım, valla çimpi olar. Yaxşı dostlar, arada bir rəhmətlik Murad Niyazlı, bu səhnələrdə mən də çox yamçılamışam. Arada belə bir təpi atırdı, sən onu niyə atmırsan? Qadan alım, o ustaqdır, ona yaraşılanca mən hələ... Sən də ustaq, sən də nə? Sən də böyük ustaqsan. Yadına şeir dedim dəstan qoşdum adına Aşı Murad Niyazlının dadına bir səhər gəl bir gün orta bir axşam Arxam ilə ay söz satandın,
eller o ne eller taş ho taş değil ya Dünyamızı yola saldık bir təhər, boğuldu arzular, boğuldu qəhər. Yolumu gözləyən hər axşam səhər, Murad o Muraddır, yaş o yaş deyil. Allah rəhmət eləsin, dostlar, sizlərə can sağ olun. Kətəsi şomuz olmasın Cincilim kətəsi şomuz olmasın Nehrədə çalxanım yağ ələ düşməzək Yağ ələ düşməzək Qışda kürqırağı çox səfalıdır Ay qışda kürqırağı çox səfanıdır Yayda yaylamağı dağ ələ düşməzək Yar qadına ölməy Ay yeri, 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 ay bizim elli Mülkündə gəl quraq nəndi Gözlərin görməsin duman içəndi Hər ağac bəstəkar quşlar müğənni Hər ağac bəstəkar quşlar müğənni Gəzib dolaşmağa bağ ələ düşməzək Yar qazana Şamama gözlər Ay yer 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 Şamama gözlər Yetirdi ömrümü tamama gözlər Tamama gözlər
gözəlləri yüz olsan da vur ona. Bir daha yo gözəl çağ elə düşməz. Yar qadan alma bəyəməz.
məhdərin pirin qohmadar günündə yar olacaq da. Ay balay, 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 balay. Sağ olun, var olasın. Teşekkür. Yara
məcnun oldu çölə düşdüm. Heylən görüm haralısan qurban olam. Söylə gözəl haralısan, haralısan yəni. Azərbaycan maralı sən ay balam, Azərbaycan maralı sən. Thank you.
qisməti kəsməsə gönül öldürər balam, canlar əbi saxlar mehman, ni göyçək ay zalanı. Canlar əbi saxlar mehman, ni göyçək ayadan almay qayadan alın.
axşam oğul. Məni əyməz nə yağlı dil, nə də quru görşəm oğul. Türk oğluyam, türkəm oğul.
Eşk olsun Türk dünyamıza. Var olsun Azerbaycanımız. Kökenin mi?
karşında diz çökeni, karşında diz çökeni. Dünya kimin dünyası sen ey dünya, sen sen ey dünya, sen sen avam dünya, sen sen. Ay maralı maceralı, koydurum başına da. Sənət aləminin nimətlərindən əritdi gövhəri süzdü Ələsgər, cumdu qəvvas kimi dərinliklərə şeir ümmanında üzdü Ələsgər. Yaşadı 105 il dağda aranda, gördü qan içən də, əhval soran da. Bürküdə yağışda, qarda boranda, istiyə soyğa dözdü Ələsgər. Murad Niyazlısan, Niyaz eyləcan, ver xalqın istəsə canını qurban. Ara əsirləri hey zaman zaman, hanı belə sözlü sazlı Ələsgər. İncə sənətimizin nadir incilərindən olan Aşıq Ələsgər irsinin qorunub saxlanılmasında misilsiz xidmətləri olan Niyazlını şən gecələr, şən saxlayar şən gecələr, şənlikləri şən gecələr, mənim göyçəm, mənim göyçəm deyərək tezliklə Şəmkir mahalında el ağsaqqalına, böyük ustada, gözəl bir şairə çevrildi Murad Niyazlı. Özünün dediyi kimi, şana barmaq şux gözəlin telinə, sədəfli saz Niyazlıya yaraşır. Ustad, görün nurla dolsun sənlə 10 ilə yaxın yoldaşlıq eləmişəm. Ağır kəl. Hazin hazin ay, şirin bir vay ay, la sesi
hədin hədin ay şirin bir layla səsim baş qoydum ay ay düz yadıma ay hüdür şüfüdür gedəndin ay labalamadı erdin alınmadı er canandın ay labalamadı erdin Nanam məni oyadardı hər sabah Eyliyərdi mumuksin ey qaşqala ay zal Eyliyərdi mumuksin ey qaşqala Baban yatır səs salmayla ney ey ay uşaq Baban yatır, səs salmayla ney, ey uşaq Anam deyən ey, söz yadıma düşürdü ay, anam qurban ay, anam qurban ay, anam qurban ay, alayam Anam deyən ey, söz yadıma ey, ey düşürdü Nənəm məni oyadardı hər sabah Eyləyərdim umu küsü qaşqabaq Baban yatır səs salam anaya uşaq Anam deyən söz yadıma düşürdü Aşk pürüdün deyir yaz başıydı İki təmbəl deyir samanın üstə deyir uzanıb mürgülüyürdü Ev sahibi gəldi ki mala qoyuna bir balaca ot apara Nə qədər elədi bu təmbəlləri qaldıra bilmədi Samana od vurdu Təmbəlin biri deyir dedə qoymayın yandım qoymayın yandım O biri deyir, tağı məllim, o qədər təmbəli idi ki, danışmağa dəyərini, dedi, sən atanın yoru deyirsən, deyirsən, mənim yerimə də deyir. Gəlsən bir kərəm gözəlləməsinlə deyək arxasını. Taçlarım çağırardı qaş açım Gəd hilədən çən çəkilir baş açım Leyli, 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 erkən leyli, leyli Qadan mən alım Şehlin otdan ayaq yalın baş açım Saldığımız iz yadıma düşürdü Bizim elliydi, dudu dilliydi Siyah telliydi, oy qadan alın Koltuğumda yağlı pətri bir kətə Qoltuğumda yağlı tətir bir kətə Bax, o üstə yinlənərdi qəlbəntə Bələrim ara, alı gəzmə yara Alı mənəm yara, alı yer geyirə Qanım cəhm cəmayalı Aşıq Murat ayrılığa həsrətə Aşıq Murat ayrılığa həsrətə İnsansə göz yalma düşöldü Bizim elliydi, siyah kəlliydi Dudu dilliydi, oyqadan alın zəhm qalan Qoltuğumda
yağlı fətir bir kətə. Bax o yurtda gizlənərdik xəlvətə, aşıq murad, ayrılığa həsrətə, İstsənsə döz yadıma düşüb. Thank you.
çöldür bah yaralarlar. Çöl kimi bir olmaz azeyrenim o pervanım kazanırım. Görmüşəm dostun yolunda bütün şöhrətindən şanından keçər qəlbinin yarası sağalmaq üçün dərman buyursalar qanından keçər. Dostlar
mal bitirər. Nanəcib dost dosta ziyan yetirər. Dünən yediyini bugün itirər, başını sallayıb yanından keçər. Qələminə qurban aysa dözcən ətəri. Yürəyində sızır qanlar
dəfə məktəbində mən hər məcara dadanmışam əzla. Dəfə məktəbində mən hər məcara dadanmışam əzla. Məhəbbət məktəbində bundan ağır imtihan yoxdur. Sorursan Seydağa yarım necə keçir halım məncə. Sorursan Seydağa yarım necə keçir halım mənsiz. Məsəl var söyləyərlər ölmüşəm bir ağlayanım yoxdur. Murad Niyazlı ailəsi adından millət vəkili Sahib Əliyev səhnəyə dəvət olunur. Əziz aşıq sevərlər, əziz Murad sevərlər, xanımlar və cənablar, mən əslində bura Murad Niyazlı nəsli adından təşəkkür etməyə çıxmışam. Amma icazənizlə cəmsi bir neçə kəlmə deyərdim, çünki deməyə bilməyəcəyim. Məhərrəm müəllim giriş nitqində qeyd etdi ki, Murad Niyazlı gah qurbani olurdu, gah tufarqanlı olurdu. Bəzən Koroğlunu oxuyanda baxırdın ki, Koroğlu olurdu. Və mən burada buna tam təbii yanaşıram, bu belə də olmalı idi. Çünki aşıqlığa sinkretik sənət deyirlər, əslində aşıqlıq sənətdirmi? Məncə heç aşıqlıq sənət deyil və aşıqlıq incə sənət də deyil. Aşıqlıq missiyadır və aşıqlıq türklüklə birgə yaranıb. İndi Murad əminin bayaq bir şeirinə qulaq astıq, deyir, harada türk var mən oradanam. Murad əmi əslində şuarçılıqdan uzaq, ura patriotizmdən uzaq bir adam idi, onu tanıyanlar gözəl bilirlər. O əslində təkcə harada türk var mən oradanam demirdi, həm də deyirdi ki, harada saz var mən oradanam, harada saz var orada türk var. Saz türkün gen bankıdır, saz türkün pasportudur. Əslində Murad əmi onu deyirdi və bizdə deyirlər ki, aşıq sözü aşıq sözündən götürüldü. Türk heç zaman ərəb mənşəli sözü deməzdi, bu eşq sözündəndir. Aşıq sözü mənim fikrimcə ışıq sözündəndir. Aşıq sözündəndir, yəni aşıq, aşıq şamandır, aşıq dərvişdir. Aşıq paralel dünya ilə bu dünya arasındakı daşıyıcıdır. İndi bir səsin geometriyası ilə bağlı bir elm var, o elmə az çox belə də olanlar bilirlər ki, söhbət nədən gedir? Saz aşığa ona görə lazım idi ki, o paralel dünya ilə baş verənlər çatısın, ona görə haqq aşığı deyirdilər. Aşığı elə belə boş yerə haqq aşığı demirdilər. Aşıq deyirdilər, yəni aşıq, yəni aşıq, ışıqlı adam. Mənim fikrimcə aşıq buydu və Murad Niyazlı da bu aşıqlığın bütün bu demək olar ki, əlamətlərini özündə cəmləşdirən bir adam idi. Xüsusilə yaşlaşdığı dövrdə baxanda görürdün ki, ha kişi bu şamandır, bu dərvişdir. Əslində şaman da dərviş idi, bilirsiniz, çox qəribədir türkün tarixində. Siz fikir verin, dərviş asayla gəzirdi, aşıq sazla gəzirdi.
Və siz fikir verin, biz Allahla Tanrını həmişə bir işlətmişik. Sazın qüdrət ondaydı ki, siz fikir verin. Saz heç vaxt əyləndirmək üçün olmayıb. Saz həmişə söyləmək üçün olub. Saz həmişə boylamaq üçün olub. Siz fikir verin, Bayandur xan, Qazan xan, Dədə Qorqudun ayağına gedirdilər. Onlar Dədə Qorqudun ayağına getmirdilər, saza gedirdilər. Çünki saz saraya gedə bilməzdi, saray sazın əlinə gəlir. Çünki sazın qüdrətinə görə. Koroğlu döyüşə getməmişdən əvvəl saz çalırdı. Çünki sazdan qüdrət alırdı. Bu, səs terapiyası deyilən bir anlayış var və hər musiqi alətinin bir xəstəliyin dərmanı olduğu bilinir və klassik musiqilər var, bütün tarın nəyin dərmanıdır, tutaq ki, fleyta nəyin dərmanıdır, piyano nəyin, hamısının, hamısı bu elmdən təsdiq olunub. Amma saz güc mənbəyidir və biz heç vaxt sazdan uzaq düşə bilmərik. Çünki bir daha deyirəm, o türkün gen bankıdır. Və bu sazdan qüdrətlənərək indi sizin əlinizdə kitabı var, Murad Əmin. Siz görəcəksiniz ki, çox süyankar şeirləri vardı. Murad Niyazlının qızı buradadır, Şəlalə xanım, nəvəsi buradadır, qardaş uşaqları buradadır, nəsil buradadır. Mən o nəslin adından öncə birinci vitse-prezidentimiz Mehriban xanım Əliyevə təşəkkür edirəm ki, çünki məhz onun təşəbbüsü ilə 9 il bundan öncə saz UNESCO-nun qeyri-maddi hissləri, mədəni hiss olaraq siyasına daxil edildi. Saz məhz Azərbaycanın mədəni irsi olaraq ora daxil edildi. Əziz saz sevərlər, əziz murad sevərlər, mən sizin hamınıza təşəkkürümü bildirəm bütün Niyazlı nəsil adından, o kişinin adından, çünki onun ruhu buradadır. Mən onu hiss edirəm və onun ruhu qarşısında baş əyirəm, deyirəm ki, ruhun şad olsun, ay işıq Niyaz, ay işıq Niyaz, aşıq Niyaz. Sağ olun.